Ve üçüncü, ADEX 2018 Azərbaycan Beynəlxalq Müdafiə Sərgisi 25-27 sentyabr tarixində reallaşacaq. Bu barədə mətbuat konferansında məlumat verilib, bildirilib ki, sərgi regionda ən böyük silah və hərbi texnika ekspozisiyalarından biridir. ADEX 2018 sərgisi dünyanın 29 ölkəsini təmsil edən 224 şirkəti bir araya gətirir. Ümumilikdə isə ziyarətçi şirkət və qurumlarla birlikdə sərgi coğrafiyası 44 ölkəni əhatə edir. Sərgidə Azərbaycan, Belarus, Çin, Fransa, Pakistan, İran, Rusiya, Serbiya, Türkiyə və Ukraynanın aparıcı şirkətlərindən ibarət 11 milli stend iştirak edəcək. Söz gedən sərgidə hava hücumundan müdafiə sistemləri, robot texniki kompleksləri, atıcı silahlar, raket və artilleriya silahları, reaktiv yayılım atəşi sistemi, eləcə də digər sektorların təqdimatı başlayacaq. Sərginin media dəstəyi isə Lider televiziyası və Əsgər andı verilişidir. Çox sevindirici haldır ki, bu il bizim sərgidə Azərbaycanı təmsil edən artıq bir neçə şirkətlər, qurumlar olacaq. Bunların içərisində Müdafiə Nazirliyinin hərbi hava qüvvələrinin servis xidmətidir. Bunların içində Dövlət Sərhəd Xidmətinin kampaniyasıdır və Milli Elmlər Akademiyasının bir neçə şirkəti artıq bu sərgidə öz məlumatlarını, öz işlərini nümayiş etdirəcəklər.